qardaş bacılarım, hörmətli xanımlar və bəylər. İndi sözsüz ki, həm təbliğatımızı qurmalıyıq, həm gələcək addımlarımızı öyrətməliyik. Bu hökumət sizdən üyüdü. Üyüdü ki, böyük 20-ci kilometrdən bura icazə verdi mitingçilərə. Buradan Milli Şuraya çox az qalıb, Milli Məclisin qabağına. Oradan Prezident aparatının qabağına isə 50 metr qalıb. Bu pulu seç yanına qalırsın. Özü seçdik, ya özü getsin.